Və səhər çağında maraqlı bir gənc, xüsusilə də gənc yaşlarından artıq öz peşəsinə sadiq qalaraq böyük nümunələr göstərən, nəticələr əldə edən bir insanla sizi tanış edəcək. Ancaq onu studiyamıza dəvət etməmişdən öncə istərdik elə studiyadakı bax bu sənət əsərləri, studiyada nümayiş olunan bu tablolara diqqət yetirək. Həm texnika baxımından işlənmə qaydaları, mürəkkəb və peşəkarcasına hazırlanan bu əsərlər Gənc rəssam, memar, Azərbaycan Rəssamlar İttifaqının Gənc Rəssamlar Birliyinin üzvü, hətta Memarlar Birliyinin üzvü, rəssam memar İsmail Hacıyevi dəvət edəcəyik səhər çağında studiyaya. Buyurun. Gəlin, xoş gəlmisiniz. Siz dəvət edirik, təşəkkür edirik ki, dəvətimizi qəbul etmişsiniz. İsmail, xoş gördük sizi. Salam, sabahınız xeyir. Salamlayırıq sizi. Çox xoşdur sizi. Biz qısaca məlumat verdik. Və xüsusi bir qeydim var ki, 10 yaşından ilk sərgisi təşkil olunan İsmail demək olar ki, uğurlarını hələ də davam etdirir və bizim studiyada, bax, burada diplomların sahibi olan, hətta bu il Ulu Öndər Heydər Əliyevin 100 illiyi ilə bağlı dərc olunan bu dərgini də xüsusi nümayiş etdirəcəyik. Bu barədə bizə İsmail ətraflı məlumat verəcək. İsmail, nədən başlayaq? Rəsm əsərlərindən başlayaq. Sizin, çünki bilirəm ki, memar kimi işləriniz də var. Amma rəsm əsərləri buradakət, gəlin elə rəsm əsərlərindən başlayaq. Başlayaq. Qarşımızdakı rəsimdə bildiyimiz kimi İlan dağı təsvir olunmuşdur. Naxçıvan ərazisində yerləşir. Əcdadlarımız qədim zamanlardan dağları müqəddəs saymışlar. Çünki onların zirvəsi göylərə, yəni Tanrıya yaxındır. Dağlarda qurbanlar kəsib, dualar etmişlər. Düşünmüşlər ki, oradan diləkləri Tanrıya daha tez çatar. Dağlar Koroğluların, nəbilərin oylağı olmuşdur. Və bayatılarda isə dağ vətən obrazında əvəz edir. Bir digər rəsimlərdə isə Qərbi Azərbaycanda yerləşən Xosrov meşəsi təsvir olunmuşdur. O, 1400-2250 metrlik hündürlükdə olmağı ilə diqqət çəkir. Qərbi Azərbaycandan olan bu məkanda heyvanların, bitkilərin adları qırmızı kitaba daxil olunmuşdur. Sahədə, ərazidə mağaralar, çaylar, şəlalələr vardır. Digər əsərimiz? Digər əsərimiz isə Ana və Uşaq adlandırmışam. Çox unikaldır. Gördüyümüz kimi burada mən ananın balasına olan məhəbbətini, nəvazişini ifadə etmək istəmişəm. Kənardan nalə sanki 3D təsiri bağışlayır. D formatında, orada bax bir əsərdə var, kərtənkələ. Bu qələmundur deyəsə. Kərtənkələ, bəli. Kərtənkələ, aha. Körpə anasının isti qoynunda arxan və qayxsız şəkildə yuxuya getmişdir. Uşağın üzərindəki ipək yaylıq nə qədər zərif olsa da, onu bir zirək kimi hər cür təhlükədən qoruma gücünə malikdir. Çünki onun yuxusunu, keşiyini çəkən, onu canı bahasına belə müdafiə etməyə hazır olan fədakar anası var. Digər əsərində sanki... Digər rəsimdə isə... Siz bu yanına deyana zəhmət olmasa... Biz də burada Qərbi Azərbaycanda olan tarixinə görə ən qədim, mədəniyyətinə görə ən zəngin Vecibasar mahalı təsviri olunmuşdur. Uzaqda başı qarlı dağlar, sularında mavi səmanın təsviri olunduğu Göçə gölü, yaşıl yamacılar, ön planda tarixi abidənin ucaldığı düzənlik sahə. 15-ci əsr müəllifi Əbubəkir Əl-Tehrani Əl-İsfahani kitab-ı Diyarbəkriyə əsərində yazmışdır. Oğuzun nəvəsi Bayandır Xaqan Qarabağ qışlağına, Göçə gölü yaylaqlarına gedərək burada bir böyük qurultay çağırdı, məclis qurdu və məmləkətini oğlanları arasına bölüşdürdükdən sonra burada vəfat etdi. Bircə bu fakt həmin ərazilərin bizə ana südü kimi halalımız olduğunu sübut edir. İsmail, maraqlıdır ki, bax, format dairəvidir. Siz özünüz bunu nəzərdə tutmuşsunuz, yoxsa sonradan belə alınır? Özüm bunu ilk öncə planlaşdırıram, hansı ölçüdə, hansı texnikada. Çox gözəl işlər. Və sonra artıq bu birinci təsvir edirəm ki... Bu əsərimiz haqqında da danışaq, daha sonra bunların çəkiləsi O rəsmim Azərbaycan Rəssamlar Akademiyasının asan xidmətin təşkil etdiyi rəsm müsabiqəsində, Yaşıl İncəsənət sərgi müsabiqəsində birinci yerə diplom və mükafatlara layiq görünür. Mükafat qazandırıb sizə. Bəli. Çox canlıdır. Və içəri bu əsərlər sırasında ilk diqqətimi çəkən əsərlərdən biriydi. Ümumiyyətlə, İsmailın bu uğurları istər rəsim sahəsində olsun, amma bir qədər sonra da biz memarlıq sahəsində toplanacaq. Çünki
xüsusi bir qeydimiz var ki, Memarlar İttifaqının şəhər salma bir şöbəsi var ki, məhz o şöbənin baş memarı Aparcı memar. Mən yeri gəlmişkən Azər Dövlət Başlahə İnstitutunda Şəhər Salma Şöbəsinin aparcı memarı olaraq hal-hazırda fəaliyyət göstərirsiniz. Və ümumiyyətlə, şəhər salma ilə bağlı olan məsələlərə toxunmaq istəyirik. Çünki bütün baş verən yeniliklər, xüsusilə də gənclərin bu sahədə verdiyi töhfələr çox olduğundan, elə İsmail də birbaşa Gəncə şəhərinin şəhər salma, yəni planın, baş planın işlənməsi məsələlərində çalışır və İsmail istərdik bu barədə bizə məlumat versin ki, müasir Gəncəni necə görürsünüz siz gənclər, maraqlıdır. Bu illər ərzində Gəncə şəhəri bir neçə şəhərlərin baş planlarında həmmüəllif olmuşam, bunlardan bir neçəsini sadalaya bilərəm. Gəncə şəhəri, Sadlı, Səbirabad və digər şəhərlər. Hal-hazırda isə Gəncə şəhərinin baş planına aid işlər gedir, hazırlanır, tərtib olunur. Biz orada əlbəttə ki, ilk növbədə birinci şəhərin mövcud vəziyyətini təhlil edirik. Onun analizi aparılır, problemləri müəyyənləşdirilir və sonra onun problemləri aradan qalxsın deyə biz layihələr təklif edirik, cizgilər hazırlayırıq. Adətən problemlər olur ki, yolların, yol infrastrukturu, tarixi hissənin qorunması, yeni yaşayış masivlərinin yaradılması, bir qədər müasir insanların şəraitinin, mənzillərinin modernləşməsi, yaşlılığın artırılması, parkların salınması, bütün bunlar hamısı çox vacibdir. Və bunların biz yol nəqliyyat infrastrukturunda yolların genişlənməsi, çox vaxt biz görürük bir istiqamətli yollar olur, 12 istiqamətli, körpülərin salınması barəsində biz layihələr veririk. Nə qədər biz indi görürük şəhərlərdə körpülər salınıb, yol infrastrukturu, şəhərlər arası indi yollar açılır. Yaşıllaşdırma isə bu şəhərin iqliminə çox vacibdir. İnsanların yaşayış vəziyyətini yaxşılaşdırır. Tarixi qoruyaraq müasirlik, belə deyək də, əsas məqsəd. Tarixi hissə isə bir qədər Gəncə şəhəri həm Azərbaycanın ən qədim şəhərlərindən biridir. Onun tarixi hissəsi çox böyük əhəmiyyət kəsb edir və biz layihələrdə onu necə qorumaq, bəzi məsələlərdə konservasiya etmək kimi işlər aparılır. İsmail bəy, yaratdığınız bu əsərlərə kənardan baxanda, az əvvəldə qeyd elədim ki, sanki 3D təsiri bağışlayır. Bunun xüsusi texnikası var, yoxsa... Bunlar hamısı yağlı boyayla kətan üzərində işlənilir və bir şeydə xüsusi vurgulamaq istəyirəm ki... Bu diplomlara da diqqət yetirək, çünki bunlar müxtəlif illərdə, müxtəlif illərdə qazanılan uğurlardır, diplomlardır və bu kitab haqqında sizlərə məlumat verək. Çünki bu da yubiley ili çərçivəsində, Ulu Öndərin 100 illiyi çərçivəsində müstəqil Azərbaycanın memarı da Ulu Öndərimiz Heydər Əliyev idi və onun memarlıq sahəsində bir çox işləri, səyləri və fəaliyyəti bundan ibarət olub və bu dərgidə də bir çox nüanslar var ki, məhz Ulu Öndərimizlə bağlıdır. Bəli, o kitabı Azərbaycan Memarlıq və İnşaat Universiteti tərəfindən çap olunub, Heydər Əliyevin 100 illiyi ilə bağlı. Orada yalnız mənim işlərim var, portretlərim, Azərbaycanın. Ümumiyyətlə, mövzu odur ki, mən elə hesab edirəm, hər bir gənc də bunu belə etməlidir. Hər bir rəsimdə istəyirəm ki, Azərbaycanın zəngin mədəniyyətini, təbiətini, öz əks etdirəm öz işlərimdə. Bütün bunlar əks olunsun. Burada isə bizdə həm Şəhidlər Xiyabanı var, həm Xəzər Dənizi öz əks olunmuşdur. Və noyabr ayının 25-də Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Azərbaycan Memarlar İttifaqı və Muzey Mərkəzinin təşəbbüsü ilə Zəfərin Rəngi adlı sərgi müsabiqəsi keçirildi və mən ora Müzəffər Sərkərdə adlı rəsimlə iştirak etdim, portretlə qatıldım və birinci yerə diplomlara layiq görüldüm. Və görüntüləri də izləyirik hal-hazırda, ekranda görünür. Birinci yerin mükafatı İsmail Gənc rəssam və memar İsmail Hacıyevdi. Gözəl işlənib əsər. Və əslində, gənc rəssamlara və memarlara dövlət qayğısı, diqqət bu
sabaha qoyulan sərmayədir. Və biz inanırıq ki, İsmail kimi olan gənclər bu həvəslə, yəni dövlətinə, xalqına, millətinə həsr elədiyi bu sevgini gələcəkdə əslində biz onun yaradıcılığında görəcəyik. Və digər gənclərə də stimuldur İsmailın bu yaradıcılığı, uğurları, töhfələri. Buyurun, eşidək, nələr arzulayırıq? Sonda nə arzulayırsınız? 24-cü ilin hədəfləri nədən ibarətdir? 24-cü ildə hər bir insanın ən böyük məhəbbəti onun vətənidir. Azərbaycanın tarixi, bugünü, sabahı, gələcəyi müqəddəratı. Və mən də bir memar kimi, rəssam kimi gələcəyə həm memarlıq sahəsində, həm də rəssamlıq sahəsində fəaliyyət göstərəcəm, əlimdən gələn edəcəm ki, Azərbaycanı inkişaf etdirək, Azərbaycanı tanıdaq. Təşəkkür edirik İsmail. Zövq aldıq sizin söhbətinizdən və əslində biz də tək mədəniyyət incəsənət sahəsində deyil, cani dildən öz xalqına bağlı olan və vətəni üçün xoş işlərə rəvac edən gəncləri görəndə sevinirik, onların uğurlarını da səhər çağında bölüşməyə hazırıq. Təşəkkür edirik. Uğurlar arzulayırıq sizə. Sağ olun. Təşəkkürlər. Biz də davam edirik, əziz tamaşaçılar.